Salam, hər vaxtınız xeyir olsun. Biz izləyən bütün tamaşaçılarımızı bir daha salamlayırıq. Hazırda biz Zəngilana doğru yol almışıq. Bildiyimiz kimi artıq Zəngilana Böyük Qayıdışın 3-cü mərhələsinin 2-ci qrupu yola salınır. 10 ailədən ibarət 44 komanda ilə biz Zəngilana gedirik. Və elə hazırda biz Zeynalovlar ailəsi ilə birlikdəyik. Hansı ki onlar da öz övladları ilə birlikdə, öz ailəsi ilə birlikdə Gülşad bəy, səhv etmirəmsə, Gülşad bəy Zəngilana gedir və bundan sonraki həyatlarını artıq Zəngilanda davam edəcəklər. Yeni başlanğıclara, yeni həyata qədəm qoyacaqlar. Elə gəlin təəssüratlarını özündən eşidək. Buyurun Gülşad bəy. Mən çox sevinirəm. Yəni sevincimi ifadə edə bilmirəm də. Yəni onu dillə demək olmur. Onu siz gözəl başa düşürsünüz. Çünki bu birinci mərhələ deyil də, bir neçənci mərhələdir ki, bizim kimi insanları məcburi köçkünləri öz doğma torpaqlarına bir yerdə getmişsiniz, əziyyət çəkmişsiniz. Siz də çox sağ olun. Yəni sevincimin həddi hüdudu həqiqətən yoxdur. Yəni ifadə eləmək biraz mənim üçün çətindir dillə. Gülşad bəy, Zəngilandan çıxanda neçə yaşınız var idi? Mən çıxanda 5 yaşım var idi. Elə bu yolla biz çıxmışdıq. Qaranlıq da olsa yadıma gəlir. Artıq geri qayıdırsınız. Bəli, qayıdıram. İndi o vaxtı başa düşmürdüm, dərk eləmirdim. Yəni hələ gedirəm, nə üçün gedirəm. Amma indi başa düşürəm ki, öz doğma torpaqlarıma gedirəm. Yəni nə qədər çox sevinirəm, onu mən bilirəm. Bir də mənimlə gedən öz yoldaşlarım, bir də siz bilirsiniz də bizim içimizdə olanları. Bu da sizin övladlarınızdır. Neçə yaşları var? Bu Yusifdir, 4 yaşı var. Nuraydı, 13 yaşı tamam olacaq. Ayın 13-ü 6 yaşı tamam olacaq. Aha. Sən adın nədir? Yusif. Hara gedirsən? Zəngilana. Zəngilan haradır? Kimin kəndidir? Bizim. Sizin. Sən orada bağçaya gedəcəksən? Hə. Çox sağ olun, təşəkkür edirik. İnşallah Zəngilanda gözəl yenidən bir başlanğıc qurarsınız. Həyatınız bundan sonra daha gözəl, firavan keçər. Sizin timsalınızda, Zeynalovların timsalında bütün Zəngilan sakinlərini təbrik edirik Zəngilana qayıdış münasibəti ilə və biz əminik ki, inanırıq ki, bundan sonra yenidən qurma, quruculuq, bərpa işləri sayəsində digər torpaqlarımıza da qayıdış tez bir zamanda həyata keçəcək. Qarşıda bizi Zəngilan gözləyir və bir neçə vaxtdan sonra artıq biz Zəngilanda olacaq. Oradakı təəssüratları da sizə çatdırmağa çalışacağıq. Bizdən bu qədər. Söz yenidən sizdədir.